Özü təqdim edin. Mən Nağıyev Məmməd Kərimoğlu, Cəlilabad rayon Ağdaşkənd sakini. Şikayətiniz nədəndir? Şikayətim ona ibarət ki, övladım Nağıyev Vüsal Məmməd Kərimoğlu ayın 25-də ona məxsus olan 10 markalı maşınla Göytəbə arasına gəlmiş. Göytəbə arasına gələrkən Közbaz kənd sakinləri və vəliyevələrdi və rahat vardı şəxslər maşını işarə edib, onlar da maşında olmuşdu. Həmin vaxtı Göytəbə arasına çatana yaxın Cəlilabad rayon yol polisçiləri Bəhruz Abbasov işarə etmiş, övladı Nağıyev Vüsal maşını saxlamışdı. Saxlayan vaxtı onun sənədlərini alan maşının arxasına çəkilmiş, demiş ki, axşamüstü bizə hörmət elə 30 manat, yəni bir çıxıb gedək. Övladım Nağıyev Vüsal Məmməd Kərimoğlu demiş ki, mənim sizə verəcək pulum yoxdur, mən sizə hörmət eləyənmərəm. Onda onlar demişdi, biz sənə onda cərimə yazacaq. O demiş, niyə görə mənə cərimə yazılmaq? Deyir ki, gör sən rəmiyə vurmayıbsan. Onun da həqiqətə azlaşır, bu qədər rəmiyə mənim oğlum Nağıyev Vüsal rəmiyə vurmuş. Hətta o maşında olan vətəndaşlara təsdiq etmişdi onları. Sonradan mənim övladım evə gələndən sonra mən soruşdum, nə iş dedim, bu xalq qəzə eşib elədi, mən rəmiyə vura-vura, mənə protokol yazdı, mən həmin protokoldan imtina etdim. Dedim, bu maşında kim olub? Dedi, kəndisi plan kəsdilər. Mən həmin plan kəsdilər kimlərdir? Vəliyevələrdir və rahib adlı şəxs, Közbaz kənd sakinləri. Sərnişin qismində? Yox, elə belə də işarə etmişlər ki, yəni biz gedirsən Göytəbə, bizi də götürəsən. Sonradan mən zəng elədim həmin əllərdinə ki, xahiş edəyəm, qaçını dedi, yox qardaş, sənin oğlundur, rəmə vurmuşdu. Sadəcə bundan 30 pul tələb edilən, buna protokolda övladım o çəkməmişdi. Mən onlardan xahiş elədim ki, gəlin, gedəyən Cəlilabada. Mən onları da götürdüm, gəldim Cəlilabad rayon Açarın Qaysı Nazim müəllimin yanına. Hadisən olduğu için Nazim müəllimlə danışıb, Nazim müəllim də vətəndaşlarda izahat aldı, dedi ki, dedim, mən məsələ, sən bunu heç bir yana demə, şəhət eləmək üçün bunun üçün vəziyyət. Sonra da dışına çıxadacaqlar. Yekə başlıq eləyib, yüz eləyib, sən övladı bu cür hərəkət eləyib. Həmin ekspert Bəhruz Abbasov çağırdı otağa. Bəhruz Abbasov da təsdiq edib, düzdür, belə bir səhv eləmişəm. O cəriməni biz özümüz ödəyəcəyik. Mənlə razılaşdı ki, Nazim müəllim heç gəlsən məlumat vermə, biz cərimimiz ödəyəcəyik. Mən də qayıtdım, çıxıb gəldim evə. Üstündən 20 gün keçəndən sonra mənə məktub gəldi ki, siz gəlin cərimə verin. Mən həmin məktubu götürüb gəldim Cəlilabad rayon yol polisi idarəsinin qayıya Nazim müəllim. Nazim müəllim dedi ki, mən məsələ biz sənə söz vermişdik bu söhbəti belə olsun. Ancaq indi Bəhruz həmin cəriməni ödəməkdən imtina edir. Sonra bir gün getdim mən İldar müəllimin yanına. İldar Səfərov? Bəli. Getdim onun yanına, olduğu kimi danışdım. O da Nazim müəllim çağırdı. Dedi, beləsə, niyə cərimə ödəmişsin? Nazim müəllim dedi ki, Bəhruz imtina edir. Qalan şey dedi ki, da özü biraz. Sonradan mən mülki xidmətinə zəng etdim. Sonradan korrupsiyata 161-ə zəng elədim. Sonra gəldim Cəlilabad rayon prokurorundan ərziyini müraciət elədim. Sonradan... Hansı tarixdə eləmişsiniz bu iş? 24-də, yanvarın 24-də. Yanvarın 24-də. Sonra həmin məktublar ünvanladım Azərbaycan Respublikası Prezidentinə, stansiyələrim var, Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə, sonradan Milli Məclisə ünvanladım məktublar, bunun haqsız əməllərinə görə. Bu dəqiqə hal-hazırda Cəlilabad yol polisçiləri vətəndaşların konstitusiyon hüquqları pozulur, vətəndaşları incidirlər və vətəndaşlar rüşvət tələb edirlər. Hətta bunu mənə deyir, mən məmuram, mən deyən gedəcək, hara gelsin ki, şikayət edirlər. Yəni, bu günləri Cəlilabad yol polisçiləri vətəndaşları hüquqlarını pozurlar, incidirlər və rüşvətxorla məşğullar. Mən bunların haqqında hüquq mühafizə orqanına müraciət etsəm də, bugünkü günəcə mənim şikayətimə baxılmamışdır. Odur ki, xahiş edirəm, mənim şikayətimə baxılsın və işıqlandırılsın. Həmin inspektin haqqında ciddi tədbir görsünlər.